gəl görmək, bu doktorların əlindən nə çəkirəm mən? Bacı, o sənin idi. Dostlar, diqqətlə baxın bu xanıma. Deyir ki, Vüsal doktor heç bir şey etməyibdi mənə. Düzdürmü? Mən heç etməyib yox. Qarın kürək edib. Və buxağında olduğu kimi qalıb. Bəli, buxaq, bəli, bəli. Verin bunun buxağını efirə. Daha əvvəl kimi buxaq. Diyetanı da deyil, dərmanı da deyil. Yox, olar heç bir şey. Sadəcə mələk xanım. Yox, burada başını aşağı əyir. Belə eləmişəm, çəkili, baxı o. Yenə eləyin hilə. Baxın, dostlar, xayiş edin, amma düzgün qiymət verin. Bu xanımın indiki halı odur, bu da buxağıdır. Yəni, mənim buxaq maskam var idi, yəni onu eləmədi deyə, o da qaldı. Ay xanım, gəlin, tamaşaçılara sarı üçün. Bəyə, nə fər eləyəm? Bəyək olur. Var mı? Var mı? Yoxdur, eləməyibdir. O uzanan vaxtıdır. Uzanan vaxtıdır. Yox, uzansındır, yəni uzansın və xoş qanma. Ay xanım, bu uzanmaq deyil, ayaq üstədir bu şəkildə. Bu uzansın, burada da uzansın da. Ay xanım, sən elə eləməyibdir. Uzanmaq yox, et, arxasına dursun, tutsun belə görək, 5 qat çıxırmı da. Yəni, bir dəqiqə, buyur. Belə durmuş o, düzdür mü? Gözəl. Burada normal durur. Dəyişməyib şəkildəkidir. Sadəcə burada belə dayanır, orada başını aşağı əyir. Burada bu hissəni eləyib, bax bu hissəni qarnını kürəkmək. Yaxşı, bunu efirə tam halda verməyin. Yəni efirə verməyin, belənci verin. Yəni belə o şəkil vardı, amma studiya üçün. Studiyadakı, hə, bəli. O şəkili... Sizin nəyi var? Qəşəng əməliyyat ediblər. Qəşəng əməliyyat ediblər, əla da nəticə aldıqdır. Şiş məndə var. Xanım, xeyr, nə danışırsınız siz? Sizdə bel yaranı, bel, bel. Sizin çox gözəl, sizdə su pərisi figurası yaranı. Bu xanım cengilopes olmaq istəyir, yəqin. Valla, yox, əla əməliyyat ediblər. Əla, əlanın əlası. Bax, tamaşaçılar desinlər. Yaxşı, onda Günay xanımı zəhmət olmasa, onu da verin efirə. Görün, ona dərdi. Yəni, bizlər hamısı belə edir. Günlar xanım kimdir? Yox, siz deyirsiniz ki, mən yalan deyirəm, həkim yalan deyirəm, amma siz deyil axı. Mən demirəm, siz yalan deyirsiniz, sizə helə gəlir, sizdə nəyi var, gözəl əməliyyat edirsiniz. İndi faktiki əməliyyatdan çıxdığımı göstərsin ki, yəni onunla bundan müzakirə yoxdur. Mən əlbəttə ki, ağrıyıram, daş kimidir buram, ağrıyıram, hərəkət eləyə bilmirəm. Doktor, əməliyyatı deyəm, bircə dəqiqə. Doktor, mikrofon götürün. Əməliyyat olduqdan neçə ay sonra o ağrılardı, yaralardı, nə bilim, sözün açığı bədən şəkilləndirmə eləməmişəm deyə bilim. Minimal 3 həftə bütün əməliyyatlarda var. Həddəl qalıram, yəni bəzən, olar ey, burun əməliyyatına da gedin, hətta nə bilim ey, üzdə əməliyyatına gedin, gözünüzün üstündəki əti götürün, nə bilim, amma elə əməliyyatlar var ki, valla qadın olaraq mən utanıram, lütfən, siz evdən çıxanda, yəni düz deyim, mən ömür boyu heç vaxtı insanların haqqını tapdamamışam, demişəm ki, mən fikir azadlığına hər zaman hörmət etmişəm, seçmə hörmət etmişəm, zövqə hörmət etmişəm, amma yəni, elə şeylər var ki, o olmamalıdır da, yəni, o bədən şəkilləndirmə adıyla. Yəni, evdən çıxanda bir qadın, nə bilim, vallahi, evdə yəqin kişi var, qardaş var, nə bilim, yəni, yenə deyirəm, qarışmıram. Kimisə də müzakirə etmək seçimini mənim haqqım deyil. Amma nə olar, lütfən, bir balaca, az da olsa düşünün. Qadınlar bütün hallarda gözəldir, bütün hallarda. Bir də gözəllik bax buradadır, beyindədir, düşüncələrdədir. Yoxsa elə bilməyin, mən tamaşaçı üçün daim gözəl olmalıyam. Amma o gözəlliyi də seçəndə elə etməlisiniz ki, tamaşaçı iyrənməsin, baxmağa utanmasın. Valla, mən sizə açıq deyirəm, elələri var ki, mən utanıram. Az, sosial şəbəkələrdə azam. Baxın, paylaşımlarım da azdır. Əvvəl canlı yayımı yalnız efir başlayanda açıram ki, 5 dəqiqə, 10 dəqiqə əvvəl bilsinlər. Qızım, bax, sənin nəyinə lazım idi?
Bax, niyə özünü bugünə qoydun? İndi yaraların içində ölürsən. Bazım deyir, yenə deyirəm, doktor, bu nə olmaz? Yəni, insan orqanizmi asılı olaraq 2 həftə və 2 ayın içində dəyişir. Açıqcası bu əməliyyatdan sonraki süreç. İndi bu dövrdə xəstənin yara yerinin sağalması və s. təsir edir. Bir də xəstənin, həkimin dediyi bu həmin... Qardaş, mənə bir dənə bilirsən nə deyən. Deyən, onun adı nədir? O, qarın əməliyyatının adı nədir? Abdominoplastika. Orada neçə aya bu özünə gəlir? Yəni, maksimum müddət 2 aydır. 2 aya sağaldı. 2 aya sağaldı. Mən də onlara baxıb elədim. Amma mən 5 aya bizi yaradan Allaha. Mənim o boyda yaramı, mən 5 aya bağlatdırmışam həkimlərlə. Bu orqanizmin individual xüsusiyyətlərindən asılıdır. İnsan var, tez sağalır. Oy, tamaşaçılar da sən axtaranda fikirlərini yazsınlar. Siz bədən şəkilləndirmə əməliyyatına necə baxırsınız, ay insanlar, ay xanımlar? Özünüz də dediniz ki, həkim sizə dietanı da deyib, dərmanı da deyib. Bəlkə siz heç o dərmana riayət eləməmişsiniz. Özünüz də valla elə mənim kimi yeməyi sevən xanımsınız. Heç axıra qədər dietaya da riayət eləməmişsiniz. Amma əla uğur əldə eləmişsiniz. Bu qadın öz dərdini danışmır. Sən yarandan danış. Mən yarandan danışıram ki, yaran pis gündədir. Mən 5 aya sağaltmışam. Valla Allahın adına mən... Amma sağalıb da... 24-dündən sonra arxada bir hissə aşağı düşür, bir hissə yuxarı qalxır. Bax, bu hissəm belədir. Bu hissəm yatıb. Bax, sizin şəkərinizdən xəbəriniz var, loru deyirəm də. Qanınızda şəkər belə deyirlər, deyir el arasında. Çünki hər şey yaranın sağalmağına təsir göstərir. Hətta əhval ruhiyyə belə. Qurban sizə, yəni mən yalan deyirəmsə, məndən başqa qanınlar var. Yalan deyirəmsə, Günay xanım var, bir başqaları var. Sadəcə insana həmişə fərqli gəlir, insan həmişə elə deyir. Bilirsən nə istəyirəm, bir də arzum var. Mən bura həkimə reklam eləmirəm, mən həkimdən heç nə deyirəm. Yolda gedəndə düşsünlər, belə. O özlər, öz piyləri deyil o. Siz məni dinləyirsiniz də, mən o həkimin yanına, bax, belə Allah andasın, bax, belə vəziyyətdə getmişəm. Mən 3-4 saat uzanmışam, yalandan deyiblər ki, həkim əməliyyatdadır, amma halbuki həkim məni qəbul eləməyib. Amma indi düzəlmişsiniz də, maşallah. Ay, düzəlmək deyil. İndi ki, halımı sizə qurban, göstərin də, yəni, mən yüzüzüm, soyum göstərim. Başvadan göstereyim. Ha göstermeyin. Yo aç, ay yo ben, yo bu ab, ne? Daha ile göstermez. Ben haksızlık edeyim. Ben diyelim ki, valla ben bura hekimi reklama yok. Neyse yok. Mən sadəcə o dərdimə təsir eləmək istəyirəm. Allah sənə kömək olsun. Daya mən 5 dənə qurma getmişəm, mənə heç kim kömək eləmir. Bir xanımda həkim. Kim mənə kömək eləmir? Alo. Can, hər qadın göz alır. Yox, bir qadını bu günə qoymaq, hansı haqq ədalətə gəlir. Bax, necə ağlayır, necə sığır. Gözəldir, çox gözəl olmaya sağlar. Mən başa düşürəm. Ağırlar içindədir. Orqanizmi. Günay xanımı qoşulur həttə. Günay xanımı qadını üstünə qoyublar. Ay Allah, mənə dinləyir sizi. Allahın dostum, sizi dinləyir. Solda tək var. Allah sən güldür. Allah sən kimi olsun. Valla bir tərəfi nəyidir, bu tərəfi. Bel incələşi, beli incə. Amma yazığı ağlayır. O kefindən gəlib efirə çıxmayıb ki. Deməli, həkim işini yaxşı görməyib. Düzdür, özü də qulluq etməli idi. Amma mən sizə bir şey deyim, əziz tamaşaçılar, əziz xanımlar. Burada indi təbii ki, orada başqa şeylər var. Həkim özü ona aydınlıq gətirəcək. Mən həkim deyiləm. Amma bildiyim bir şey var, əməliyyatlar zamanı, indi burada doktorların yanında bunu danışmaq qeyr-etikdir, mən durub elə bil ki, doktorun işindən danışıram. Bildiyim odur ki, müəyyən diyetlər var, pəhrizlər var, idmanlar var. Mənim yadımdadır ki, mən xüsusilə indi doktorumuz dəyərli, Aytən xanım bizim dəyərli ginekologumuz, bizim peşəkar uzman doktorumuz studiyamızdadır. Çox üzr istəyirəm, tamaşaçılardan üzr istəyərək deyəcəm. Keysəriyyə əməliyyatı ilə uşaqlarım dünyaya gəlibdir və o da elə bilin ki, elə bir əməliyyatdır da, elə bir əməliyyatdır. Həmən vaxtlar həkimin mənə ilk dediyi söz buydu. Siz əgər sağalmaq istəyirsinizsə, bir, onun təmizlənməsi, sarğılara diqqət edəcəksiniz. Sonra korsetlər verilmişdi. O korsetlərin vaxtını bir də
çoxlu idman, gəzmək, ayağa tez dayanırsansa dəqiqələr vardır. İlk gün nə qədər, ikinci gün nə qədər, üçüncü gün nə qədər ki, sən tez ayağa qalxa biləsən, yara tez sağalsın. Çünki hər kəsin bədəni fərqlidir, həkim də deyə bilər, dərisi fərqlidir. Elə dərilər var boşalan, gec yara, gec sağalan, elə dəri var daha sürətlidir, elə deyilmi doktorum? Yəni belədir, sənə həkim bunları anlattı mı? Xeyr. Anlatmadım. Sadəcə Məleki xanım. Hamınızı xoş gördük. Əlbəttə ki, estetik plastik əməliyyatlar bilirik. Genəldə insanlar öz istəyi ilə gedər buna. Heç kim, heç kimi zorla plastik əməliyyat istəməyə zorlamaz. Bunu hamımız bilirik. Kimi burun əməliyyatı edər, bu qayət gözəl və dualdır. Kimi vücud şəkilləndirmə elər, bu istəyə bağlıdır. Bunu kim necə istəyir? Müzakirəyə ehtiyac yox. Və maalesef bilirsiniz, biz toplum olaraq kilolu toplumuq. İdman etməmiz çox azdır, yəni sayı olaraq alsaq, biz idman edən bir toplum deyilik. Yəni, daha çox yağlı qidalardan istifadə edən, yiyən, daha çox xanımlarımız, başvuran xanımlarımızdan da görürük. Ortalama götürdüyümüz zaman yağ oranımız daha çoxdur. Siz plastik əməliyyat olsanız bilə 90-60-90-ı gözləməməniz lazımdır. Qaldı ki, baxın, səhv başa düşməyin. Yara sağalması deyirsiniz. Yara sağalması doğrudan da xəstədən xəstəyə dəyişər. Və əlbəttə burada sapların sovrulması var. Kimi də daha ərkən sovrulur. Bəli, keloid ola bilər xanım. Deyir ki, mənim kimilər çoxdur. Sizə qurban, mən deyərəm. Hə, siz deyəndir. Baxın, sonuçda həkiminiz barədə bir söz demirəm. Demək də istəmirəm, çünki bilmirəm, tanımıram, bu haqda demirəm. Yəqin ki, əgər sizin kimilər çoxdursa, demək ki, həkim pis bir həkim deyil də bu qədər xəstəsi var. Doğru mu, Xoşqədəm xan? Yə bir nəfər getdi, pis oldusa ikincisi necə getdi? Üçüncüsü necə getdi? İnsan başarılı. Gördükcə gedər də, mən gedərəm, məmnun qalaram, gəlib Xoşqədəm xama deyərəm, o sizə deyər, o sizə deyər. Bir həkimin... Mənə heç kəs, məsələn, əməliyyatdan çıxan adam deməyib, sadəcə mən efir vasitəsindəki o fəsindən getmişəm, mənə orada... İnstagramda da əl işlərini görüb getmişsiniz, elə belə İnstagramda... Əl işlərini, amma bəzi həkimlər var, oradan buradan olub, bir həkimlər də görmüşəm. Bir də bu ev təmir edənlərdə, yalandan oradan buradan gözəl, Braziliyadan oradan buradan bir dənə gözəl. Xoşqədəm xanım, onlara gələcək olsaq, ölkəmizdə diplomu olmayan yüzlərcə həkim var. Bu mövzu açılsa, əvvəlcə buradan başlamamız lazımdır. Bizim tip sahəmiz olduğu kimi bütün diplomlar kontrol edilməlidir. Mən bunu çəkilmədən, utanmadan... Hər getdiyim yerdə deyirəm, diplomlar yoxlanılmalıdır, əziyyət çəkən həkimlər var doğrudan, çox gözəl diplomları var və geridə qalmışkən heç bir diplomu olmayıb, əlbəttə ki, İnstagram, TikTok səhifələrindən öndə gedən insanlar var. Mən sizə bir şey deyim, üzr istəyirəm Aytən xanım, mən bunu elə belə demədim. Bəzi həkimlər var, bu yaxınlarda mənə Türkiyənin məşhur sənətçilərindən biri bir xanım, bir səhifə atdı, deyir ki, Xoşqədəmcim, bura əməliyyata gəlirəm. Mən də dedim, bu kimdir? Deyir ki, orada çox önəmli bir doktordur, üz əməliyyatları eləyir. Vallah dedim, kusura bakma, mən belə bir doktor tanımıram, izin ver, mən araşdırım bunu. Mən araşdırdım, baxdım ki, nə? Nə? Yəni, bir bu bəzi həkimlərdir İnstagram səhifəsində yalandan onun bunun işini götürür, üzünü bağlayır, qoyur. İkinci, ev təmiri edən bəzi şirkətlərdir. Götürür Amerikadan, Londondan, oradan, buradan ev şəkillərin güya bu təmir edibdir. İnanmayın, inanmayın, araşdırın, gedin o həkimin xəstələrini tapın, soruşun ondan. Soruşun ondan ki, bu necə həkimdir? Bunu siz əməliyyat edib, neçə aya sağaldınız? Bir əməliyyat edib, qadınsınız, soruşun. Yəni, həkim də xəttədir. Vüsal bəy,